Salam, hər vaxtınız xeyir olsun, dəyərli izləyicilər. Bugün çəkib təlimizəmiz, mənzilimiz Xırdalan şəhərində, tam mərkəzdə Heydər Parkının düz yanında yerləşən 4 mərtəbəli daş binanın 2-ci mərtəbəsində yerləşir mənzilimiz. Dəyərli izləyicilər, mənzil Kuşoko proyektdir, düz Heydər Parkının yanındadır. Bütün iaşa obyektlərinin ərtəsində yerləşir. Bura oldu mənzilimizin sanuzeli. Nəzər satırım ki, mənzilin təmir işləri bugün yekunlaşır və mənzil satışa çıxarılmışdır. İsti sistemi, qomba xətti çəkilmişdir, dəyərli izləyicilər. Qazı su işi daimidir, kubçatlıdır. Bir otağın 2 otağa düzəlməsidir. Bura oldu mənzilimizin yataq otaqısı, belə bir yataq otaqısı var. Gördüyünüz kimi, təmir bugün qurtardığı üçün xırda para İşlər qalıb, bir də mənzildə təmizlik işləri qalıb. Onlar da sabahlarım yekunlaşacaq. Dəyərli izləyicilər, bir çox müştərilərin istəyi üçün mənzili çəkilişini edirəm. Bura oldu mənzilimizin qonaq otaqısı. Qonaq otaqısından eyvana çıxışdı. Dəyərli izləyicilər, eyvanda mətbəx quraşdırılmışdır. Bura gördüyünüz kimi kombi aparatının yeridir. Burada gördüyünüz kimi mətbəxtdir. Aspiratın yeri hamısı quraşdırılmışdır. Qiyməti 62 min manat təyin edilib. Real alacaya mənzilə başdan sonra endirim olacaq. Alıq satqı tam olaraq notarial qaydada aparılacaq. Kanala abunə olub, bəyən şəsini like etdiyiniz üçün və bizə dəstək olduğunuz üçün hər birinizə təşəkkür edirəm. Bugünlük bu qədər. Sağ olun, dəyərli izləyicilər.